İnşallah bir neçə günə, iki günə Qədirxum bayramı daxil olur. Mən istəmədim üstündən keçim, çünki çox əzəmətli bir gün gəlir qarşıdan. Həqiqi mənada vilayət bayramı, imamət bayramı və əzəməti həddindən artıq böyük olan bir gün qarşıdan gəlir. Allah eləməsin ki, biz Qədirxum barəsində qəflətə düşək, qəflətimiz olsun. Qeyd eləməkdə, həmin günü Qədirxumu xatırlatmaqda, xatırlamaqda. Hədislərə baxırdım, İmam Sadıq əleyhissalamın bir hədisi var. İmam buyurur, Qədirxum bayramı fitr bayramından üstündür. Düzdür ola bilər deyəsiz ki, o necə ola bilər, amma savab baxımından imam demək istəyir, fəzilət baxımından imam demək istəyir. Əməllərindən biri oruc tutmaqdır Qədirxum günü və fövqəladə savab, savabı var Qədirxum günü oruc tutmağın. Yazırlar hədislərimizdə ki, 60 ilin günahlarının kəffarəsinə bərabərdir Qədirxum günü oruc tutmaq. 60 il insan günah eləsə və o günahlarının kəffarəsi olaraq imam buyurur Qədirxum günü oruc tutanın orucunun savabı 60 ilin günahlarının kəffarəsinə bərabərdir. Buyurur, Qədirxum günü tutulan orucun savabı 100 həc və 100 ümrə ziyarətinin savabına bərabərdir. Ondan sonra ehsan vermək, Qədirxum günü ehsan vermək əməllərində qeyd olunub, Qədirxumun əməllərində. Çalışaq az məbləğdə də olsa, balaca məbləğdə də olsa ehsan verək. Qoy Həzrət Əlinin vilayətinin elan olunduğu gün bir bayram ruhiyyəsi olsun. Qoy insanlar soruşsun, bu ehsan nə üçündür? Deyəsən, bugün Qədirxum bayramıdır. Qoy Əlinin bayramını qeyd eləyənlər çoxalsınlar. Hədisdə var, bir dirhəm Qədirxum günü verilən pul 1000 dirhəmə bərabərdir. Ki, bugün unudulmasın. Çalışasan, səy göstərəsən, hər hansı bir vasitə ilə olur olsun ki, tək Qədirxum günü unudulmasın. Tarixə baxın, Qədirxum unuduldu deyə Aşura baş verdi. Əgər Qədirxum unudulmasaydı, heç Aşura da olmayacaqdı. Bir balaca bir şeylə də olsa. Məsələn, evdə bir yemək bişirəsən, bütün ailəni yığasan başına. Qoy uşaqlar soruşsun ki, bugün bu nə münasibətləndir? Deyəsən, bugün Qədirxumdur. Biz bugün Qədirxumdan ötürü oturmuşuq. Bugün Qədirxumu qeyd edirik. Bu yemək Qədirxumdan ötürü pişib. Bugün Əlinin bayramıdır. Qeyd edəsən, balaca bir şeylə də olsa. Və bir əməli də deyirlər, sədəqə verməkdir. Qədirxum günü sədəqə vermək çox fəziləti var. Yəni, niyə fəziləti var? Əlaqəsi var Həzrət Əli ilə. Əli o şəxsiyyətdir ki, günü, gecələri yetimlərin yanında keçib. Fəqirlərin yanında keçib. Elə bir gecə olmayıb ki, Həzrət Əli əleyhissalam fəqirin qapısını döyməsin. Fəqirin evinə nəsə bir pay aparmasın. Fəqiri unutsun. Ona görə Əlinin bayramında gərək sədəqə verəsən. Çünki Əli sədəqə verən idi. Əli yetimlərə əl tutan idi. Əli kasıblara əl tutan idi. Əli nə qədər ki olub, kasıbların qapısını döyən olub. Onlara bir şey aparan olub. Bizim ağamız belə ağadır. Bir əməllərindən də bir silik rəhimdir. Qohumu, əqrabanı, valideyni başa çıxmaq, ziyarət eləmək. Sonra bir əməli çoxlu salavat zikir eləməkdir həmin günü. Salavat çox zikir eləyəsən və Əmin Allah ziyarətnaməsi ki, dua kitablarında var. Böyük ziyarətnamədə deyil, qısadır. Əmin Allah ziyarətnaməsini oxumaq Qədirxum gününün əməllərindən. Allah bizi bu günün feyzindən, bərəkətindən bir nəsib eləməsin inşallah. İnşallah məlumat üçün ki, deyim, bizim məsciddə də qeyd olunacaq. Bazar gününə təsadüf edir gecəsi. İnşallah bazar günü Şam və Xiftan namazından sonra Qədirxum bayramı qeyd olunacaq. Allah hamımızı Həzrət Əlinin vilayətindən ayrı salmasın inşallah.